Türkiyənin Hakim Ədalət və İnkişaf Partiyasının yaranmasından 21 il ötür. Bu münasibətlə partiyanın rəhbəri, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan partiya üzvlərinə məktub yollayıb. Türkiyə Prezidenti məktubunda bildirir ki, yaranan gündən bu yana keçirilən seçkilərdə 15 dəfə qələbə qazanan partiya 2023-cü ildə keçiriləcək prezident və parlament seçkilərində də yenidən zəfər qazanmaqda qərarlıdır. Məktubda həmçinin qeyd edilir. İndi güclü infrastruktur üzərində 2023-cü il hədəflərimizi reallaşdıraraq və 2053-cü ilə baxışımızı quraraq ölkəmizə və millətimizə verdiyimiz bütün vədləri yerinə yetirmək istəyirik. Bunun üçün 2023-cü il seçkiləri kritikdir. Yaranmasının 21-ci ilini sadə proqramla qeyd etməyi planlaşdıran partiya avqustun 15-də 1 olduq, 21 olduq mövzusunda proqram keçirəcək. Türkiyə Prezidenti və partiya sədri Rəcəb Tayyip Erdoğanın da qatılacağı proqramda 3000 qonağın iştirakı gözlənilir.